Gəncədə ərzaq məhsullarının saxlandığı ambarda nöqsanlar aşkar edilib. Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları tərəfindən Şah İsmail Xətai prospektində fəaliyyət göstərən ambarda keçirilmiş plandan kənar yoxlama zamanı qida təhlükəsizliyi sahəsində texniki normativ hüquqi aktların tələblərinin pozulduğu aşkar edilib. Baxış zamanı ambarda 3, 5 və 6 kilogramlıq qutularda müxtəlif çəkilərdə qablaşdırılmış etiket məlumatları qeyd edilməyən şəkərli qənnadı məmulatlarının satışının həyata keçirildiyi müəyyən edilib. Nöqsanlarla bağlı inzibati qərar qəbul edilərək cərimə tətbiq olunub və icrası məcburi göstərişlər verilib.